Gəncənin orta məktəblərində adət etmədiyimiz yenilik, söhbət nə tədrisdən, nə təlim, nə də dərslərlə bağlı dəyişikliklərdən gedir. Yenilik şagird və müəllimlər üçün 5-10 dəqiqəlik nəzərdə tutulan tənəffüs müddətindən gedir. Özü də bütün məktəblərdə yox. Söhbətin nədən getdiyini gəlin Ayşə Rızayevadan öyrənək. Beyin stimullaşdırıcısı kimi musiqi nitq bacarıqlarını inkişaf etdirməyə, təhsilin keyfiyyətini yaxşılaşdırmağa kömək edir. Uşaqlar musiqinin köməyi ilə qrammatik normaları daha tez öyrənirlər. Görünür, Gəncənin orta məktəblərində tətbiq edilən musiqi terapiyası da dərsdən dərsə hazırlaşan şagirdlərin zehni və şifahi nitqinin inkişafına hesablanmış addımdır. Eşitdiyimiz bu musiqi sədaları hər hansı konsertdən və ya tədbirdən deyil. Bu musiqi dərsin bitdiyini, tənəffüsün elan olunduğunu bildirir. Ənənəvi zəngin musiqi sədaları ilə əvəzlənməsi və tənəffüs müddətində davam etməsi məktəblərin şəxsi təşəbbüsüdür. 4, 11, 14 və 33 nömrəli məktəblərdə yeni tədris ilindən dərsin bitməsini məhz musiqi sədaları bildirir. Biz pedagoji kollektiv fikirləşdik ki, məktəbdə hərbi vətənpərvərlik tərbiyəsini, ümumiyyətlə şagirdlərimizə vətənpərvərlik tərbiyəsini aşılanma yollarını müəyyən etməkdən vasitə olaraq fasilələrdə, tənəffüslərdə, böyük tənəffüslərdə, fasilə arası məktəbdə vətənpərvər ruhunda mahnılar səsləndirilsin. Və bugünə qədər də bu yaxşı bir effekt veribdir. Onları daha ruh yüksəkliyi qaldırmaqdan ötəri bu musiqi sədaları altında uşaqlar tənəffüs edirlər. Bilirsiniz, onlara necə gözəl ruh yüksəkliyi verir. Hətta onlar zümzümə edərək bu musiqiləri yeni dərsə ruh yüksəklikləri ilə başlayırlar. Səsləndirilən musiqilər daha çox vətənpərvərlik mövzusundadır. Estrada, klasik, retro mahnıları eşidərək sinif otaqlarından dəhlizlərə axışan şagirdlər üçün də bunun nümunəvi əhəmiyyəti var. Bir tərəfdən onların vətənpərvərlikdə formalaşmasında, digər tərəfdən milli musiqilərimizi daha yaxından öyrənmələrində. Tənəffüsə çıxdım və gördüm ki, Azərbaycanımızın xalq mahnısı səslənir və bu mənim üçün çox qürur verici və fərəhləndirici biz hal oldu ki, bizim tənəffüsdə mahnımız Azərbaycanın xalq mahnısıdır. Dərslərimizin arasında da tənəffüslərdə Azərbaycan Respublikasının xalq mahnıları səslənir. Bunlardan arasında mənim ən sevdiyim Cənab Leytinat mahnısıdır və mən bu mahnını hər zaman dinlədiyim zaman özüm də bu mahnı ilə birlikdə onu səsləyirəm. Tənəffüsdə verilən mahnılarla ilhamlanaraq özüm bir neçə sətir şeir yazmışam. Neçə millət var vətənə bağlı, neçə igid var vətənə bağlı, necə şəhid var vətənə bağlı, ən gözəl sevgidir vətən sevgisi. Gözlərim qamaşır səni görəndə, bərəkətini, nurunu sərin görəndə, qəlbim sevinir səni görəndə, ən gözəl sevgidir vətən sevgisi. Sənin yolunda şəhidlər oldu, sənin uğrunda zəfərlər oldu. Millətindən sənə bir sevgi oldu, ən gözəl sevgidir vətən sevgisi. Məktəbimizin tənəffüsündə çalınan Cənab Leytenant mahnısını qulaq asanda yadıma düşür ki, mən də bu vətənin gələcəyin əsgəri və oğluyam. Dərslərə girməmişdən əvvəl verilən mahnılar bizə dərslərdə daha fəal olmağımıza kömək edir. Musiqidən psixoterapiyada geniş şəkildə istifadə edildiyini nəzərə alsaq, tənəffüslərdə səslənən mahnılar uşaqları mənəvi cəhətcə zənginləşdirməklə yanaşı, onların fiziki və intellektual inkişafında, sağlamlığının qorunmasında da mühüm rol oynayır. Musiqi haqqında çox suallar veriblər. Ümumiyyətlə, musiqi ilk dəfə səslənəndə məktəbimizdə uşaqlara çox maraqlı olub. Yuxarı sinifdə, aşağı sinifdə hər biri sual verib ki, müəllimə, bu nəyə görə musiqi verilir? Bu musiqi də çox gözəl təsir bağışlayır uşaqlara, həm müəllimlərə, həm də şagirdlərə həmçinin. Həm uşaqlar maraqla dərsə yanaşırlar, yəni çalışırlar dərsə tez geçsinlər, zəng tez vurulsun ki, bu qədər yəni musiqini eşitsinlər. Həm uşaqlarda vətənpərvərlik ruh yüksəkliyi yaranır. Musiqiləri çalışırlar, öyrənsinlər ki, zümzümə eləsinlər. Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən bildirilib ki, ənənəvi tənəffüs zənglərinin musiqilərlə əvəzlənməsi ilə bağlı xüsusi qayda və təlimat yoxdur. Təklif məktəb rəhbərlikləri tərəfindən irəli sürülüb və dəstəklənib.
Bununla belə bəzi ümumi təhsil məktəblərində hətta dərslər başlamamışdan əvvəl Azərbaycan Respublikasının dövlət himni səsləndirilir və himn şagirdlər tərəfindən oxunduqdan sonra şagirdlər məktəb binasına daxil olurlar və beləliklə dərslərə start verilir. Məktəblərdə tənəffüs zənglərinin vətənpərvərlik mövzusuna mahnıların səsləndirilməsi məktəb rəhbərlərinin şəxsi təşəbbüsüdür və bununla bağlı onlar Gənc Daşqəsən regional təhsillər əsasında müraciət edə bilərlər. Müraciət uyğun hesab edilsə bu proses həyata keçirilə bilər. Uşaqlarda mahnılar vasitəsilə bir növ təhsil olan marağı artırmaq, yetişməkdə olan nəslin vətənə bağlılığını təmin etmək, eləcə də tənəffüs dövründə musiqi dinləməklə onların zövqünü formalaşdırmaq təqdirə layiq hal kimi dəyərləndirilir. Digər məktəblərin də bu təşəbbüsə qoşulacağı gözlənilir. Fərid Mehdizadə, Ayşə Rızayeva, Ramil İmranoğlu, Gəncə.